Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Yeni Bakı Yaşayış Kompleksində yeni mənzilimiz satışa çıxıb. Bu mənzilin giriş qapısıdır. Girişdə belə bir şkaf yığılıb. Mənzil 9 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlib. İçdən içə ölçüsü 38 kvadrat metrdir. Mətbəx hissəsi, mənzil əşyalı satılır. Masazır qəsəbəsi Yeni Bakı Yaşayış Kompleksində yerləşir. Sanitar qovşaq bir yerdədir. Qaz qupça var. Döşəmə parketdir. Burada mənzilin zal hissəsi. Mənzilimizin qiyməti 73 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.